Salam, dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizə məndən Orxan Ağayevdir. Məlum hadisəni hamı xatırlayır. Rövnəq Abdullayev'in qardaş oğlu Nihad Əliyev Türkiyədə arxasında Winchester o dünyaya getdi. Dünən isə DTX rəisi Əli Mağiyevin atası Hamamda bir kişi ilə müncür hoqqadan çıxdığını sizlərə təqdim etmişdik. Bu gün isə Azərbaycanı titrədəcək, daşı daş üstündə qoymayacaq bir video sizə təqdim edəcək. Səidə Abdullayeva, Rövnək Abdullayevin doğmaca bacısı. Bü günləri onun yataq səhnəsini izləyicilərə təqdim eləyəcək. +18. Bu Telegram kanalımız SPB-də yayımlanacaq. Bakı vaxtı ilə 22:00-da. Əgər SPB kanalına abunə değilsinizsə, buyurun, SPB kanalına abunə olun. Telegram kanalında 22:00-da həmin o Səidənin videosu ictimaiyyətə təqdim ediləcək belə biz belə deyirik biz bulara baxanda xəcalət çəkirik andolla Allah ha ki utanırıq amma görün Azərbaycanı hansı mafiya hansı əxlaqsızlar idarə edir ki bu günlər Azərbaycan xalqı bu günə düşür bu günlər Azərbaycan xalqını bu kimi tərbiyəsizlər idarə eliyir biz bunu göstərməyə məcburuq Bu videoları göstərməmək üçün bloqerlərə pullar təkliflər olunub. Summalarını demirəm, amma biz xalqımızı düşünərək ictimaiyyətə təqdim edəcəyik bu videoları. Və qoy Rövnək Abdullayev ağıllı olsun ki, xalqı incitməsin. Xalqı incidən insanlar bəllidir. Burdan Vilayət Eyvazova səslənirəm. Gülçəyə salamlar söyləyirəm. Yəni artıq sən başa düşdün. Və Səidə Abdullayeva öz məhşuğuna ayda yüz minlərlə dollar pul xərcləyir. Amma Azərbaycan hakimiyyəti Azərbaycan çörpələrinə uşaq pulu tapıb verə bilmir. Bəyənin, paylaşın, Süntv kanalına abunə olun. Bu gün 22:00-da Telegram kanalında SPB-də Həmen o videonu sizlərə təqdim edəcəyik. Sağ olun, salamat qalın.